Bu nə tənha darıxmaqdır? Axı belə kim darıxır? Cibimdə əlim darıxır, ağzımda dilim darıxır. Darıxır qabım qaşığım, darıxır yorğan döşəyim. Evdə qalsam evim eşiyim, yola getsəm yolum darıxır. Yoluma qızlar çıxsalar, gülüb üzümə baxsalar, yaxama bir gül taxsalar, yaxamda gülüm darıxır. Hara atım bu kədəri? Yox hesabı, yox kədəri. Görünür məndən ətəri, harda söylüm darıxır.